Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın Şəki və Oğuz rayonlarına səfərlərindən başlayaq. Bu səfər özlüyündə hansı məqamlara aydınlıq gətirdi? Hansı reallığı növbəti dəfə ortaya qoydu? 1. Ölkədə həyata keçirilən davamlı sosial-iqtisadi inkişaf strategiyasının əsas məqsədi, ana xətti məhz vətəndaş amili, vətəndaşın sosial müdafiəsinin gücləndirilməsi, vətəndaşın rahat və təhlükəsiz həyatının tam təmin olunmasıdır. 2. Qəbul edilən dövlət proqramlarına, xüsusən də qeyri-neft sektorunda davamlı artıma, regionlarda kommunal xidmətlərin və sosial infrastruktur təminatının keyfiyyətinin yüksəldilməsinə, həmçinin sahibkarlıq mühitinin daha da yaxşılaşdırılmasına, investisiya qoyuluşlarına, yeni iş yerlərinin açılması və nəticədə əhalinin məşğulluğunun artırılması, bütün bunların məntiqi yekunu kimi yoxsulluq səviyyəsinin azaldılmasına birbaşa prezidentin özü şəxsən nəzarət edir və görülən işlərə münasibəti də prezident İlham Əliyev birbaşa vətəndaşın özündən soruşur. Görülən işlərsə kifayət qədər çox, kifayət qədər əhatəlidir. Yenə də Əlahəzrət faktların dili ilə danışaq. Bu vaxta dək regionların sosial-iqtisadi inkişafı ilə bağlı 2004-2008, 2009-2013, 2014-2018 və 2019-2023-cü illəri əhatə edən 4 dövlət proqramı qəbul edilib. Birinci 3 proqramın icra olunduğu 2004-2018-ci illər ərzində ölkəmizdə ümumdaxili məhsul 3,3, o cümlədən qeyri-neft sektoru üzrə 2,8, sənaye üzrə 2,6, kənd təsərrüfatı üzrə 1,7 dəfə artıb. Bu müddətdə həyata keçirilən tədbirlər sayəsində ölkədə 1,5 milyonu daimi olmaqla 2 milyondan çox yeni iş yeri, 100 mindən çox müəssisə yaradılıb. İşsizlik 5%-ə, yoxsulluq isə 5,1%-ə indirilib. Dövlət proqramları çərçivəsində görülmüş geniş miqyaslı işlər regionların qarşıdakı illərdə də inkişafı üçün əlbəttə ki, möhkəm zəmin hazırlayır. Bu baxımdan konkret Şəki rayonunun statistik göstəriciləri də gələcək üçün nikbinlik fədidir. Belə ki, 2003-cü illə müqayisədə 2021-ci ildə regionda məhsul buraxılışı 3,6, sənaye məhsulunun həcmi 11,3, kənd təsərrüfatı məhsulunun həcmi 2,3, tikinti, quraşdırma işlərinin həcmi isə 32,3 dəfə artıb. Yaxud elə Oğuz rayonunu götürək, 2003-cü illə müqayisədə ötən il rayon üzrə məhsul buraxılışı 3,8, sənaye məhsulunun həcmi 3,4, kənd təsərrüfatı məhsulunun həcmi isə 1,7, o cümlədən tikinti, quraşdırma işlərinin həcmi 48,9 dəfə artıb. Sənaye məhsulunun dəyərində qeyri-dövlət sektorunun xüsus əksi 70,8% təşkil edir. Bax, bütün bunlar real göstəricilərdir, real nəticələrdir. İllərdir çəkilən əziyyətin, qəbul edilən çoxsaylı dövlət proqramlarının və Prezident İlham Əliyevin verdiyi konkret tapşırıqların yerlərdə effektiv icrasının real nəticələri. Göründüyü kimi, yalnız işğaldan azad edilən ərazilər deyil. Ümumiyyətlə, Azərbaycanın hər bir regionu, hər bir kəndi, şəhəri, hər bir qəsəbəsi, bir sözlə, bütövlükdə regional inkişaf Prezident İlham Əliyevin yürütdüyü siyasətin ana xəttini təşkil edir. Bir daha deyirik, görülən hər bir iş, regionlarda atılan hər bir addım məhz dövlət başçısının birbaşa nəzarətindədir. Və bugün bölgələrin inkişaf göstəricilərini təhlil edən də, regional problemlərdən effektiv çıxış yollarını müəyyən edən də məhz Prezident İlham Əliyevdir. Thank you.
Dövlət başçısı regional inkişafa görəsə niyə bu qədər həssas yanaşır? Regional siyasətdə ən xırda detal belə nəyə görə məhz prezidentin birbaşa nəzarətindədir? Cavab çox sadədir. Azərbaycan davamlı şəkildə güclənməlidir. Vəssalam. Yəni bugün biz güclüyük, lakin bu güc hər keçən gün daha da artmalıdır. Yaxşı, gücün davamlı olmasını təmin edən nədir? İlk növbədə iqtisadi inkişaf, iqtisadi dayanıqlıq və iqtisadi müstəqillik. Bəs bir ölkəni iqtisadi baxımdan güclü, müstəqil edən nədir? İlk növbədə məhz regional inkişaf. Başqa sözlə, bugün prezidentin hər bir regiona səfəri və hər bir regionda görülən işlərlə yerindəcə tanış olması, hər bir şəxsə müraciət edərək sadə vətəndaşla danışması və onun fikrini öyrənməsi məhz davamlı inkişafa, davamlı gücə, davamlı sosial və güclü cəmiyyətə yönələn nəzarət atlan addımdır.